Rusiya-Brüssel danışıqlarına dair sızan məlumatlarla bağlı Ermənistandan dəqiq reaksiya gözləyir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova brifinqdə deyib. O bildirib ki, aprelin 5-də Brüsseldə keçirilən üçtərəfli danışıqlarda Ermənistandakı Rusiya hərbi bazası və sərhədçilərinin Birləşmiş Ştatlar Avropa İttifaqı NATO mütəxəssisləri ilə əvəz edilməsi planının razılaşdırılması ilə bağlı yayılan məlumatlara aydınlıq gətirilməlidir. Nazirlik rəsmisinin sözlərinə görə Ermənistanın bu planları təsdiqini taparsa, Kreml təəccüblənməyəcək. Zaxarova bildirib ki, Qərb Cənubi Qafqazda qonşular arasında çəkişmə yaratmağa çalışır. Ermənistandan isə yeni böyük yanğının alovlandırılması üçün alət kimi istifadə olunur.